Qovuz rayonunun Dondar Quşçu kəndində amansızcasına qətlə yetirilən Nərminin valideynləri, bacıları Bakıya gəlib. Sferə.az xəbər verir ki, News24-ün redaksiyasında olan ailə paytaxta gəlmə səbəbləri və digər məqamlara aydınlıq gətiriblər. Ürəyi dolu olan ata, ana danışmağa, ağlamağa, dərdini deməyə adam axtarırmış kimi söhbətə başlayıblar. Mənim uşağım necə yanıbsa, o adam da elə yanmalıdır. Nərminin atası Şərif Quliyev bugünkü ekspertiz üçün qan analizi verməyə gəldiklərini bildirdi. Bakıdan baş prokurorluqdan zəng eləyib dedilər ki, təcili qan analizi verməliyik. Ekspertiz üçün lazımdır. Biz də tez tələsik yola çıxdıq. Yoldaşımdan da, məndən də qan aldılar. Bu analizin nə işə yarayacağını bilmirəm. Yəni bu haqda bizə ətraflı məlumat verilmədi. Yalnız onu bilirəm ki, bu müayinə bəzi şübhələrə aydınlıq gətirməsi üçün vacibdir. Atanın sözlərinə görə, kənddə bir qrup insan cinayəti törətməkdə təqsirli bilinən İlkin Süleymanov üçün imza toplayırlar. Kənddə bəzi adamlar cəmaatın arasına düşüb imza toplayırlar ki, İlkinin günahsız olduğunu sübut eləsinlər. İndi adlarını açıqlamayacağım. Bu istintaqın işinə mani ola bilər. Baş prokurorluqdan deyirlər ki, nə edirlər etsinlər. Günahkardırsa cəzasını çəkəcək. Hüquq mühafizə orqanları deyir ki, bu adam edib. Ekspertiza yalan danışmaz. Mən dövlətimə inanıram. İnanıram ki, uşağımın əsl qatilini tapacaqlar. Mənim uşağım necə yanıbsa, o da elə yanmalıdır. Ay Murad, yalan danışma. Ata İlkinin əmsi oğlu, polis əməkdaşı olan Murad Süleymanovun açıqlamaları ilə bağlı narazılığını bildirib. Deyib ki, mən uşağımı dişindən tanımışam. O adam yalan deyir. Mən balamı görən kimi üzündən tanıdım. Düzdür, Nərminin ağzında iki dişi yox idi. Amma ona baxmağa ehtiyac qalmırdı. Çünki Nərminin üzü salamat idi, yanmamışdı. O qatil mənim balamın bədənini yandırmışdı, üzünü yox. Ona görə burdan ona demək istəyirəm ki, ay Murad, yalan danışma. Buna heç kimi inandıra bilməzsən. Şərif Quliyev söhbət əsnasında Nərminin qətlində adı hallanan Altay Ələkbarov haqqında da danışdı. Qabil Məmmədov onun adını çəkdi. Amma Altayın günahkar olduğuna inanmıram. Altayla bağlı bir şübhə olsaydı, dövlətimiz onu da saxlayardı. Altayın evi bizdən biraz aralıdır, qonşuyuq. Onun evini neçə dəfə yoxlayıblar. Özüm şahidi olmuşam. Deyir İlkin deyib, cinayəti eləməmişəm. Zorla boynuma qoyublar. Halbuki ondan əvvəl mənim qardaşım oğlumu saxlamışdılar. Əgər elə idisə, onların da boynuna zorla qoyardılar da, ya da bu Altayın boynuna yıxardılar. Bir sübut tapmadılar ki, onlara toxunmadılar, sərbəst bıraxdılar. Şərif Quliyev mediada əks olunan bəzi yanlış xəbərlərə də aydınlıq gətirib. Saytların birində yazıblar ki, güya Nərminin yandırıldığı gün səhər tezdən bastırılıb. Bu, düzgün məlumat deyil. Uşaq yanvarın 6-sı axşam yandırılıb. Ayın 7-si günorta rayonundan Bakıya ekspertizi yaparılıb. Axşam saat 7-də evə gətirmişik. Ayın 8-ci günorta uşaq dəfn olunub. Bir gün ekspertizada müayinə edilib. Ekspertizada bizimlə birgə baş prokurorluğun mavinin Rüstəm Usubov, Kamal Qılıcov, Daxili İşlər Nazirliyinin idarə rəisi Arzu Daşdəmirov, Milli Məclisin deputatı Qənra Paşayev olub. Bu hadisə bu qədər adamın gözü qarşısında baş verib. Niyə yalan danışırlar? Necə var elə danışdınlar? Onu da qeyd edək ki, Şərif Quliyev söhbət zamanı Nərmini arxasınca göndərdikləri gödəkçənin hələ də tapılmadığını dedi. Nəinki kurtka qızımın qulağındakı sırğanın tayı da yoxa çıxıb. Bu haqda bizə heç bir məlumat verilmədi. Bəlkə də tapılıb, istintaqdadır. Bu haqdan daha sonra məlumat veriləcək. Deyilənlərə göz yaşı ilə qulaq asan Nərminin anası Aynurə İsmailova da söhbətə müdaxilə edir. İnsanların onun kənddən çıxmaq istəməsi haqda fikirlərinə münasibətindən məyusluğunu bildirib.